bazarda kimik. Əslində, bəli, bazarda kimik və ya reklam, qlobal reklamın MTə yaddaşımızın formatlaması. Yəni MTə yaddaşımızı formatlanması haqqında danışmaq istəyirəm. Nə deməkdir? Qlobal reklam baskısının ənənəvi yaddaşımıza, MTə yaddaşına, brend yaddaşına təsiri haqqında danışmaq istəyirəm. Reklam nədir? Ondan başlayaq yəqin ki. Hər kəs cavab verə bilər. Bu və ya digər formada. Reklam marketingin bir hissəsi olaraq. Amma mən o tərzi danışmaq istəmirəm. Mən demək istəyirəm, 3-4 il bundan öncə belə bir şey baş vermişdi. Dükandayam, deyirəm, zəhmət olmasa, qardaş, filan qutu reklam, filan qutu siqaret zəhmət olmasa. Yoxdur. Deyirəm, axı, var bu başın üstündə olan overhead dispenser deyilir ona. Orada var. Dedi, o reklamdır. Yəni, siqaret yoxdur, o reklamdır. Beləliklə, reklam nədir? MTə nişanı haqqında bu və ya digər formada sərgilənən məlumatdır. Əsas məqsədi də satışdır, təbii ki. Satışı artırmaqdır. Harada var reklam? Hər yerdə var reklam. İçəridə, çöldə, evdə, bayırda, küçədə, televizorda, radioda, maşında. Son illər kompüterdə, internetdə və sürətlə də inkişaf edir. Təbii ki, ən sürətlə artan reklam sahəsi digital advertising deyilən bir şey var, yəni ki, rəqəmsal reklamdır. Və bizim brendlərimiz var, MTə yaddaşımız var. İlk münaqişə də elə burada başlayır. Atadan, anadan, nənədən, babadan eşitdiyimiz MTə adları var. Kənd töyü var. Kənd yumurtası var. Paltar sabunu var. Nənənin tikdiyi corab var. Gəlin görək, bu MTə nişanları, ənənəvi MTə nişanları, brendlər baskıya davam gətirə bilərmi? İndən deyirəm, yox. İki rəqəm deyəcəm sizə. Statistika.com saytının son məlumatlarıdır. Demək, the most valuable brands of the world deyilən bir şey var. Yəni, dünyanın ən dəyərli, belə deyək, maliyyə dəyərindən gedir söhbət. Dünyanın ən dəyərli brendləri içində ilk iki sıranı Apple və Samsung tutur. 123, üstəgəl 81 milyard dollar. İkisi bir yerdə Azərbaycanın 2013-cü il büdcəsindən 3 dəfə çoxdur. İki brendin qiyməti. Eyni Statistika.com saytının proqnozlarına görə bu il yarım trilyon dollar reklama pul xərclənəcək. Kənd yumurtası, kənd toyuğu, yarım trilyard dollar, trilyon dollar pul. Yarım trilyon, 574 milyard dollar. Tab gətirə biləcək? Yox, təbii ki. Artıq tab gətirmir. Bir neçə il bundan öncə, yəni bilavasitə reklamçı kimi öz təcrübəmdən danışıram. 8-10 il bundan öncə Mars deyilən bir şirkət var, Snickers dollar buraxır bountyində. Bizə müraciət eləmişdilər ki, 2006-2007-ci illər idi. Azərbaycanda reklam, problem deyil, reklam. Necə, hansı tərzdə? Onların öz, təbii ki, konsepti var, bilirsiniz. Snickers nədir? Aclığa qarşı bir dərmandır. Biz bunları çox çalışdıq yola gətirək. Çünki 2006-cı il idi, 2005-ci il idi. İndikinə nisbətdə bir az daha fərqli düşüncə mövcud idi. Dedi ki, yox, bizdə yadızda da Snickers bölünürdü, çayçıda gətirilirdi, stəkanın yanında. Dedi, bizdə Snickersi çayla içirlər. Onlar çox təəccüblənmişdi, yəni Snickersi niyə çayla içirlər? Belə idi də, Snickers çayla içirirdi. Biz dedi, yox, Snickers çayla içirmir, çayın stəkanın yanında dedilər, yox. Üstündən 8 il keçdi. 23-22 yaşında Max Media reklam agentliyinin
bu yaxınlarda soruşmuşdum. Maksimedia reklam agentliyinə məkdaşlarına sual verirəm ki, mənim üçün özüm üçün maraqlı oldu. Snickers nə vaxt deyir acanda? Silindi getdi. Məncə çayçılarda da bu saat Snickers, çayxanalarda Snickers Mars nə vermirlər, bilmirəm. Verirlərmi? Okey. Yenə də kimsə ənənəni yaşadır da yalnız. Çayçılar ənənəni yaşadır. Çayçılar babalarla, nənələrlə bərabər o nəvəsinə qoyunu belə kəsirlər, belə soyurlar, bax belə göstərə-göstərə o sonradan o nəvə ki gedib Greenpeace-in heyvanları öldürməyin reklamını da heyvanlarla işiniz yoxdur. Onlar yeməyin, onlar sizi yesin. Yəni əslində elədir də məsələn kimsəsiz itlər var. Bu çox ciddi məsələdir. Həm bizdə, həm dünyada dəyməyin. Qoyun onlar sizi dəysin. Nənələrmi? Məsələn, Ariston sobasının duxovkasını açıb nəvəmə çörək bişirəcəm deyə. Yəni bunlardımı? Sonuncu magikanlar təbii ki onlardır. Çayxanada işləyən Marsı kəsən baba, nənə. Amma dediyim kimi 10-11 rəqəmli büdcələrə tab gətirmək lazımdır. Bu da mümkün deyil. Əksinə əvəzində nə var? Əvəzində məsələn bizim o ənənəvi MTA yaddaşını təşkil edən brendlərin monetarizasiyası var. Yəni misal gətirim. Dükanda artıq bir neçə ildir sənaye üsulu istehsal olunmuş qabın içində 10 dənə və ya 20 dənə üzərində kənd yumurtası yazılmış bir şey var. İnanırıq, alırıq, amma heç kim bilmir o nə kənd yumurtasıdır. Hansı kənd yumurtasıdır? Yəni, broiler kənddədirmi? Və digər brendlər də o cür, camış qatığı. Yəni, davam etmək olar. Niyə baş verir bu? Çünki kütləvi istehsal deyilən bir şey var. Kütləvi istehsal, kütləvi tükəticiliyi, yəni kütləvi istehlakı əmələ gətirməlidir. Lazım olmayan şeyi belə sənə, üzr istəyirəm ifadəmə görə, sırmalıdır və səndən pul qazanmalıdır. Bunun başqa yolu yoxdur. Milyonlarla ton yuyucu toz, milyonlarla maşın, milyonlarla dekalitr şampun, bunlar hamısı satılmalıdır. Və biz özümüz də günahkarıq, yəni bizə sırlayırlar, biz də götürürük, problem yoxdur. Yəni, telefon var, planşet də lazımdır. Planşet aldım, bir notebook olsaydı, bu, səndəki notebookun RAM-ı 8, zəifdir, 16. Yəni, bunlar hamısı durmadan davam edir. Balaca maşın var, böyüyü lazımdır. Yoldaşımın maşını yoxdur, uşağı da lazımdır, velosiped lazımdır, nə bilim, nə. Yəni ki, bu tükəticiliyi bizdə inkişaf etdiriblər, inkişaf etdirəcəklər və bu durmadan davam edəcək dünyanın sonuna qədər. Buna əmin olun. Qorunaq mı? MTə yaddaşımızı qoruyaq mı? Bilmirəm. Sanki Koroğlu parkında səhərdən axşama kimi şahmat oynayan axsaqqalların birinin, görəsən mən Teymur Rəcəfovla oynaya bilərsən, yaqın ki. Yəni, uğurlu sonucuna heç kim inanmır, amma bir maraqlı olardı, baxaq görək. Mən də o cür qoruya bilərik bəlkə də. Amma mən inanmıram. Çünki Azərbaycanda brand menedjerlərin, yəni MTM nişanlarını yürüdən bazarda sərgiləyən insanların da bir maraqlı xüsusiyyəti var, maraqlı yanaşması var. Xaricilər, xarici brendlər bizi baskılayır, bizi mediada götürür, bizi mediada yaxalayır. Özü də bizim dilimizə filana fərqinə varmır. Yəni, Azərbaycana qarşı əhəmiyyətsiz bazar olaraq bir yanaşma var. 9 milyon adam var. Həmin brendin İstanbulda 2 dəfə bizdən çox adamı var. Tək bir şəhərdə. Moskvada 2 dəfə bizdən çox adamı var. Nə inir Azərbaycana?
Nəticədə bir rəhim jesti var bizə. O da lokallaşdırmadır. Yəni, xaricdə istehsal olunmuş reklamları bizə lokal reklam kimi, yenə də deyirəm, sərgiləmək, okey, sırmaq da demək olar, o da olar. Prinsipcə. Dilimiz də dəyişir. Dilimizi də qorumuruq. Başı nöqtəli bir if hərfimiz var, onu da qorumuruq. Brendlərin adını çəkmək istəmirəm, hamı başa düşür. Yəni, uzun müddət o söz bir brend olaraq qalır, başımda nöqtəsi yoxdur. İ hərfinin başında nöqtəsi yoxdur. Nəticədə fil gücündə hopdurma. Nəticədə dostluqlar çiçəklənir. Nəsə belə bir şey var. Bilmirəm, yəni dostluqlar çiçəklənir, nə demək bu Allah, yəni. Nəticədə sənə elə bu lazımdır. Yəni taktibə inad sözünün tərcüməsidir. Niyə baş verir bu? Çünki back translation deyirəm, bizim agentliyin copywriterlər bilir. Back translation deyilən bir şey var, mətin yazarlar bilir. Xarici brendlər həmişə tələb edir ki, mənim sənə verdiyim taktibə inad tərcümə edirsən Azərbaycan dilinə, sonra back translation, yəni geriyə çevirməsini də verirsən. Geriyə çevirməni verəndə haqq oldu, yazır ki, prava случилось. Bilmirəm, yəni nəsə belə bir şey yazır. O da deyir ki, yox. Bəs necə? Necə var elə? Taktibə inada gəlir, dönür, olur, sənə elə bu lazımdır. Bu cür yanaşma var global brendlərin Azərbaycana qarşı, Azərbaycan MTə düşüncəsinə qarşı və çıxış yollarından birini deyirəm, mən siyasiləşdirmək istəmirəm məsələn əslində, amma çıxış yolu böyüməkdir. Açığın deyirəm, biznes baxımından, komersiya baxımından bütöv Azərbaycan daha başqa əhəmiyyətə malik olardı. Yəni, təşəkkür edirəm alqışlarınıza görə, başa düşürəm ki, mən desəm də ki, mən siyasiləşdirmək istəmirəm, amma məsələ siyasi olaraq qəbul olunur. Sırf ничего личного, только бизнес. Yəni, komersiya layihəsi olaraq bütöv Azərbaycan hamımıza sərfəli olardı. Hər bir kəsə. İlk növbədə Azərbaycanın kiçik, orta, böyük biznesinə. Globallaşan dünyada, qeyri-orqanik dünyada orqanik düşüncələr hələ var. Mən sözümü belə bir orqanik düşüncələrin daşıyıcısı olan məhəlləmizin bir bərbəri var, Əkrəm. Onun sözündən qutarmaq istəyirəm. Çox orqanik bir adamdır, həddindən artıq. Tərtərdən gələn pendiri yer və əsər verir. Anasının göndərdiyi. O deyir ki, qağa, deyir, çətini asfalta çıxana kimidir. Ondan sonra hər şeydə. Yəni, ona görə də yaddaşı qorumaq, əmtəyi qorumaq olar bəlkə, amma əsas odur ki, öz həyatımızda da asfalta çıxsaq belə, hərdən əyağımız torpağı dəysin. Təşəkkür edirəm sizə.